Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Metronun sahil stansiyasından 28 May stansiyasına istiqamətinə gedən yolun kənarında solmayan çiçəklər oradan keçənlərin diqqətini çəkir. Belə ki, onlar hər dəfə sözü gedən ərazidən keçərkən hasarın üzərindəki güllərin təzə olduğunu görürlər. Hadisə şahidlərin qeyd etdiklərinə görə keçən il həmin yerdə faciəli hadisə baş verib. Skuterlə gedən gənc qızı maşın vurub və o hadisə yerində həyatını itirib. Ağır qəzada qızını itirən ata övladının xatirəsini yaşatmaq üçün hər gün onun itirdiyi yerə təzə qızıl güllər gətirir. Ağcabədi rayonu Taxta Körpü qəsəbəsində yerləşən mağazaların birində quraşdırılan ödəmə terminalından pul və tütün məmulatlarının oğurlanması, həmçinin mağazanın müşahidə kameralarının yaddaş qurğusunun sındırılması barəsində polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Reqlan qrupundan məlumata görə polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə oğurluq əməlini təqsirli bilinən şəxs saxlanılıb. Onun analoji əməli Bərdə rayonunda yerləşən mağazada da törətdiyi müəyyən edilib. Faktla bağlı Bərdə rayon polis şöbəsində cinayət işi başına alınıb. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.